Əməkdar artist Rühəngiz Musəvi müğənni İzzət Bağırovla bağlı qalmaqallı sözlər deyib. Axşamaz xəbər verir ki, günə uğurla verilişinə gələn müğənni İzzətin heç bir mahnısının yadda qalan olmadığını deyib. İllər əvvəl Qorxmaz Əlili Canzadə məndən xahiş etdi ki, İzzətə 4 mahnı üçün dəstək ol. İzzəti Qorxmaz çıxardıb. Mahnılar rock, lirika idi. Elə studiyada öyrəndim. Rühəngiz Musəvi özü də mahnıları da hitdir. Tarixdə mənim adım yazılıb. Mən nə oxumuşam, hamısı hitdir. İzzətin də öz sevənləri var. Mahnısına hit demək olmaz. Oxuyur da, onun çox mahnısı yoxdur. Mərifətli, yaxşı oxuyandır. Amma hit təzə çıxıb. Bu gün Rühəngiz Musəvi aktualdır. Kimlə kimi müqayisə edirsiniz? 52 ildir sənətdəyəm. Gözü tox insanam. Mən dünyanı gəzmişəm. Mən brendəm.